Qarabağ Futbol Klubu 30 mövsüm səfərdə filmi 30 ildə klubun doğma şəhəri Ağdam işğal olunduqdan sonra qaçqın olan, bütün oyunlarını səfərdə oynayan, buna baxmayaraq Azərbaycanın ən uğurlu futbol klubu olan Qarabağ Futbol Klubuna həsr olunub. Layihədə klubun fəaliyyətə başlaması və formalaşması, doğma stadionundakı son oyunlar zamanı savaşa görə ölüm təhlükəsi yaşaması, işğal nəticəsində qaçqın kluba çevrilməsi, fəaliyyəti dövründə klubu tərk etməyən fədakar məşqçi və futbolçular, həmçinin doğma klubu addım-addım izləyən azarkeşlərin təəssüratlarını əks etdirir. Bu vətənindən didərgin düşsə də ayaqda qalmaq və sonda vətəninə qayıtmaq arzusunu itirməyən kiçik əyalət klubunun ölkənin əsas klubuna çevrilmə hekayəsidir. Filmin istehsalçıları Səlnamə Film Studiyası, Bakı Media Mərkəzi, İctimai Televiziyadır. Filmin baş prodüseri Arzu Əliyeva, prodüserləri Nazim Hüseynov, Orman Əliyev, Balakişi Qasımovdur. Quruluşçu rejissor Fuad Quliyevdir. Senari müəllifləri İsmail Səfərli, Roman Arkadaşvili, Ramil Ələkvarov, Fuad Quliyevdir. Montaj rejissoru isə Əsgər Rəhimovdur.